Mənim sizə bir sözüm var. Mənim sizə bir sözüm var. İnsanların taleyi ilə oynamayın. Mənim sizə bir sözüm var. Hər qazanda bir aş olub qaynamayın. Mənim sizə bir sözüm var. Əqidədən möhkəm tutun, vəzifədən yapışmayın. İnsanların eyiblərin orada burada danışmayın. Güc yetməyən heç bir işi heç bir kəsə söz verməyin. Alçaqlara, yaltaqlara işıq verib göz verməyin. Gülümsəyib üz verməyin. Düz yaşayın 10 nəfərin 5-i kimi. Kişi olun kişi kimi. Uzaq durun nadanlardan, ruhu ölən insanlardan. Mənim sizə bir sözüm var. Ataların, anaların xidmətindən yayınmayın. İlahinin nəzərindən, rəhmətindən yayınmayın. Bir-birindən inciməyin, qırılmayın. Sağlığında qədrin bilin, məzarlara sarılmayın. Yanıltmasın həyat sizi, vidalaşma vaxtı vardı gezi tezi. Mənim sizə bir sözüm var. Yaşlıların ehtiramın uca tutun. Bayram günü bir xonça da aca tutun. Yardım edin yolçulara, kimsəsizə. Yoxsa o gün yardım etməz kimsə sizə. Yaşasanız, yaşlanmağa məhkumsunuz. Ətirli gül olsanız da, saralmağa məhkumsunuz. Məsəl var ki, ölüm haqdır, hamının sonu torpaqdır. Mənim sizə bir sözüm var. Yetimlərə sahib çıxaq, əzizimiz kimi baxaq. O kimsəsiz körpələr də özlərini tək bilməsin. Göz yaşları yağış kimi pəncərəyə səpilməsin. O yetimlər hamımıza ilahidən əmanətdir. Axşam evdə öz balanın üstünü ört, onlar yatsın daş üstündə. Ədalətdir. Mənim sizə bir sözüm var. Mənim sizə bir sözüm var. Var dövlətə pula həris böyütməyin uşaqları. Ağac kökdən suyun çəkər, bəhər verər, barlı olar budaqları. Sən onların keçmişisən, onlar sənin gələcəyin. Heç kim bilmir harda nə vaxt öləcəyin. Odur ki, gəl yaxşılıqdan əl götürmə. Gələn nəslin yaddaşına kinküdurət, tamahkarlıq sən ötürmə. Öyrədək bu uşaqlara nə görmüşük atamızdan, babamızdan. İftixarla danışsınlar şəhidlərin qanı ilə seylənən elimizdən, obamızdan. Mənim sizə bir sözüm var. Var dövlətlə, şan şöhrətlə öyünməyin. İmkansızlıq müvəqqəti çətinlikdir, deyinməyin. Düşmənin də qapısında yas düşəndə sevinməyin. O günlərdən sizə də var. Uzaq deyil soyuq məzar. Əcəl gəlib yaxanızdan yapışanda biləcəksiniz. Yer üstündə kim olmusunuz, yer altında görəcəksiniz. Haqq yeməyin, haqq yeməklə qarın doymur. Duaların qəbul olsun, eylədiyin günah qoymur. Mənim sizə son sözüm var. Həyatdır da, bir gün qəfil çıxıb getsəm, məni gözəl xatırlayın. Bu şeirlə bu gənclərin gələcəyin daha parlaq hazırlayın. Mənim sizə son sözüm var.